Gənclər və ruhu gənc olanlar, Mağın yeni buraxılışı ilə qarşınızdayıq. Bugünkü mövzumuz təhsil ocaqlarında, xüsusilə də məktəb və bağçalardakı psixoloji fəaliyyətə bağlıdır. Amma mövzumuza keçməzdən əvvəl Sidabə bir sual vermək istəyirəm. Sidabə məktəb illərinə geri qayıtmaq istərdin? Çox maraqlı sualdır. Əslində məktəb illəri üçün hazırlığa getdiyim vaxtlarım, hətta sinif yoldaşlarım üçün çox darıxıram amma həmin illərə geri dönmək, eyni stressi yenidən yaşamaq və psixoloq amkorladmaq sözün açığı yox istəmirəm. Niyə psixoloqlar körlanır ki, bəs məktəb psixoloqu nə üçündür? Məncə bunu xüsusi bir mütəxəssislə danışmaq lazımdır. Elə bu gün studiyamızda bu mövzunu mütəxəssislərimizlə müzakirə edəcəyik. Sizdə qonaqlarımız gəlməzdən öncə bir az vaxtımız var və şahanə də bu mövzu ilə bağlı bir sujet hazırlayıb. Yəni məktəb psixoloqundan müsahibə alıb. Gəl birlikdə sujetə baxaq, daha sonrasında qonaqlarımızı dəvət edərik. Yaxşı. Uşaqların məktəbə başlaması onların həyatında və psixin inkişafında ən məhsuldar mərhələlərin başlanğıcıdır. Son vaxtlar məktəblər arasında baş verən xoşa gəlməsə hadisələrinin sayının artması ortaya belə bir sual çıxarır. Məktəblərdə psixoloji xidmət işinin səviyyəsi nə dərəcədədir? İnsanın şəxsiyyət kimi formalaşmasında ailə ilə yanaşı məktəb mühitinin də böyük rolu var. Belə olan halda təbii olaraq diqqətlər məktəb psixoloqlarına yönəlir. Bu məktəbin hazırda tək psixoloqu hissisiz yoxsa? Hal-hazırda məktəbdə fəaliyyət göstərən tək psixoloq mənəm. Hazırda bəs sizin olduğunuz vəziyyətə görə bu qədər şagirdli olan məktəbdə sizə az deyil, hələ ki, ya da işin nöqtəsindən gələ bilərsiniz rahatlıqla. Gələ bilərik də deyə bilərik, gələ bilmirik də deyə bilərik. Təbii ki, 2000 şagirdli olan məktəb üçün bir nəfər psixoloqun fəaliyyəti çox az ola bilər. Ancaq əvvəllər də, yəni 2 il bundan əvvəl də biz ıı, bu tempdə işləyirdik. 2000 şagitlə tək bir psixoloq işləyirdi və müəyyən dərəcədə çatdıra bilirik, müəyyən dərəcədə öhdəsindən gələ bilirik. Ancaq gözləyirik ki, digər bizə kömək gələcək. Elə görürük, sizin məktəbi şagitlərin psixoloji durumu necədir? Özləri sizə müraciət edir, yoxsa siz kənardan müşahidə edib yaxınlaşırsınız? Ara sıra olur, şagitlərin özünün fərdi müraciətləri də olur. Yəni onların həm ıı, öz yaşları ilə bağlı münasibətlərində ünsiyyətlərində hər hansı bir anlaşılmazlıq ıı, olursa, anlaşılmaz bir vəziyyət yaranırsa özləri də müraciət edirlər. Bilirsiniz ki, yeniyetmələrdə də, ıı, yəni artıq yaşlıqları ilə fə, ıı, ünsiyyət onlarda yüksək olduğundan bəzən valideynlərinin tərəfindən çox ıı, sıxıldıqları haqqında müraciətləri olur, belə müraciətlər olur. Belə son günlər imtahan həyecanı ilə bağlı biz ıı, bir neçə şagidlə fərdi söhbətlər aparmışıq. Hansı ki, onlar öz ıı, həyecanlarını idarə etməkdə əziyyət çəkirdilər. Yəni fərdi söhbətlər etdik, uyğun testlər işlədik və tövsiyələri bildirdik. Evdə tərbiyə görməyən uşaqların necə bəs hər şeyi məktəbin üstünə atmaq nə dərəcədə düzgündür? Təbii ki, bu mövzuda məktəbin üstünə heç də günah atmaq lazım deyil. Bu ailə tərbiyə ailədə gəlir, ailədə formalaşır və sonra cəmiyyətə, digər bir cəmiyyətə, yəni məktəb cəmiyyətinə ötürülür. Orda da qazanılan tərbiyənin üstünə yeniləri əlavə olunur. Çox təəssüf ki, bu günlərin biz əm, hər birimizdə valideyn olaraqdan övladımıza nə deyirik? Mənim üstümə ağlayıb gəlmə səni vursalar sən də vur və bu da yenə yetmə bunu bəzən dərk etmədən qeyri-adekvat davranışları ilə göstərə bilər ki, bu da bildiyimiz məlum xoşa gəlməz hallara gətirib çıxara bilər. Məktəblərdə baş verən hər hansı bir neqativ halları təkcə psixoloqun fəaliyyəti ilə əlaqələndirmək də ədalətsizlik olar. Ancaq psixoloji xidməti həyata keçirmədən gənc nəslin təlim və tərbiyəsində istədiyimiz uğuru da əldə edə bilmərik. Studiyamızın bugünkü qonaqları Bakı şəhər məktəb liseseyinin psixoloqu Günel Paşayeva və Məktəbə qədər və ümumi təhsil üzrə xüsusi şöbənin psixoloqu Heyran Səfərov adlardır. Hoş gəlmisiz. Hoş gəltdik sizləri. Şəxsan. Elə istərdim ilk sualdan başlayaq. Bağçalarda və məktəblərdə psixoloji xidmətin fəaliyyətləri hansılardır? Məktəblərdə psixoloqun fəaliyyəti əvvəllər də var idi, amma 2022-ci ildən artıq psixoloqların işə qəbul müsabiqələrinə start verildi. Bağçalarda hələ məktəbə qədər təhsil müəssisələrində psixoloji xidmət ümumi bağçalarda nəzərdə tutulmuyor, amma xüsusi tipli, xüsusi təyinatlı bağçalarda artıq psixoloq fəaliyyətinə başlanılacaq. Və bizim ən çox rastlaşdığımız yeniyetmələrin ilk öncə qarşısındakı psixoloqa güvənmələridir. Bəs məktəblərdə siz şagirdlərin və eyni zamanda yeniyetmələrin isə güvənməsi üçün hansı addımlar atırsınız? Təbii ki, psixoloq elə bir peşədir ki, Artıq öz özündən müəyyən qədər insanlar marifələnibdi ki, o sir saxlayan bir şəxsdir və ona güvənmək olar. E, təbii ki, məktəblərdə şagirdlər ilk öncə bizi tanımalıdılar. Məsələn, bunu biz e, özümüzü təntitmə deyək, necə edirik? E, Dərslər sonrakı məşqələrərimizdə və yaxud da ki, hər hansısa bir problemlərdə və yaxud da ki, psixokorreksiya işlərində Əsasən də profilaktika işlərindən başlayaraq müəyyən mövzularda biz uşaqlarla hər hansısa bir tədbirləri, hər hansısa bir qrup işlərini görürük və özümüzü tanıdırıq ki, biz məktəbdə psixoloq həsvəsində çalışırıq. Güvəni qazandıqdan sonra təbii ki, onlar artıq özləri gəlirlər otağın qapısına döyülürlər. Bu çox sevindirici isim. haldır. Məsələn, mən başladım işləməyə 2002-ci ildən və deyək ki bizim ətrafımızda olan müəllimlər çox sevinirdilər ki nə yaxşı sizin qapınızın ağzında belə uşaqlar dayanır. Bu mənim üçün də bir fəxr və qürur hissə idi ki artıq bizim şagirdlərimiz mənə güvənməyə başladılar və məni tanımaq da həmçinin istəyirdilər və təşəkkür edirik ki təbii ki müəllimlərə də o sinifdə hər hansısa deyək ki bir problemi olan ə, şagird görülərsə çünki axı biz hər gün o sinifə ə, girsək də ə, Müəllim, bəli, daha və yaxud da ki, sinif rəhbəri daha yaxşı tanıdığı üçün və o yönləndirmə etdikləri zaman onlar bizi tanımasa o şagird və yaxud da ki, valideyn bizə güvənib hər hansı övladını və yaxud da hər hansı bir problemi bizlə bölüşməyəcəkdir. Uşaqların ümumiyyətlə psixoloji problemlərinin həllində valideynlərin və ailənin də, yəni köməyə açıq olması çox vacibdir. Bəs sizin heç iş e, həyatınızda valideynlərlə belə çətinlik yaşadığınız olubmu? Ə ilk öncə məktəbimizin bir çox valideyinə təşəkkür etmək istərdim. Çünki sağ olsunlar. Bir çox məqamda bizə dəstək göstərirlər. Bəli, o hallar olur. Bu danılmaz fakturdur. Müəyyən bir məqamlar olur ki, hətta müəyyən bir dövrlərdə valideyn iclaslarına girəndə biz Seyran xanımla da gəldə oldu müzakirə elədik. Biz deyirik ki, biz Elm və Təhsil, Nazir Təhsil Nazirliyinə tabeyiz, yəni Tərbiyə Nazirliyinə tabe deyilik bu sözü e, niyə vurğulayırıq? Çünki bəzən e, qismən deyək ki, valideynlər düşünür ki, e, məktəbə gəlirsə bu şagird e, həm təhsil, həm tərbiyə tamamilə, baxın tamamilə qeyd edirəm ki, tamamilə məktəbin üzərinə düşür və son dövrəmin də aktual problemlərini görürsüz ki, hər yerdə psixoloq sözü vurğulanır və psixoloq günahkar bir obyektə çevrilibdi. Hər şey onun üzərinə qoyulur və özünüz də başa düşürsüz ki, məktəbdə bu qədər şagird varkən, e, deyək ki, bu 500 şagird belə olsa, təbii ki, onların hətta deyək 200 və yaxud da 100 şagirddə bir psixoloq hakim olsa, onun belə çatdırmaz hər birini konsultasiya edib, hər birinin e, deyək ki, psixokorreksiya işi aparsın və sairə terapiya aparsın və bildiyiniz kimi biz terapiya aparmırıq məktəblərdə. Biz e, fasilitator rolundayıq. Hansı şəxsi şəxsi ki, biz e, hər hansı bir narahatçılığı gördüyümüz zaman valideynlə müraciət edirik. Amma burada bəzi valideynlərdən, bəli, biz geri dönüş almırıq, dediyiniz kimi. Vəzi valideynlər e, bizim dediklərimizi müəyyən qədər yenə də qaytarıb bizim öz üzərimizə qoyurlar. Əgər sən bu problemi görmüsənsə, sən də bunu hər həll etməlisən, sən də bunun öhdəsindən gəlməlisən. Amma dediyim kimi bizim vəzifəmiz ondan ibarətdir ki, biz hər hansı bir problemi gördüyümüzdə, hər hansı bir narahatçılığı gördüyümüzdə, maarifləndirici söhbətlər uşaqlarla aparmaq və təbii ki, valideyndən o söhbəti yenidən aparmaq, onları maarifləndirmək və təbii ki, bizim əsas funksiyalarımızdan biri də məktəbdə yönləndirməkdir yəni valideynləri hər hansı bir müəssəselərə, tandığımız, yaxşı deyək ki, terapevtlərə, klinik psixoloqlara və yaxud da ki, deyə, hər hansı bir nevropatoloqa, psixiatra, psixoterapevtə bizim hər bir psixoloqunun, məktəb psixoloqunun tanıdığı, güvəndiyi, deyək ki, əhatəsi var və orada o yönləndirəndə bir nəticə ala bilsin deyə o əhatəni özü çündə yaratmalıdır. Ümumiyyətcə bağçalarda və məktəblərdə psixoloqların fəaliyyətinə necə nəzarət olunur? Bu nəzarət prosesi necə baş verir? Bağçalarda, məktəbə qədər təhsil müəssisələrində psixoloji xidmətin təşkili nəzərdə tutulmadığı üçün, bağçalarda hələ ki psixoloq ştatı ilə təmin olunmuyudlar. Amma nəzərdə tutulub, ilk öncə məktəbə qədər xüsusi təhsil müəssisələrinə xüsusi təyinatlı müəssisələrdən başlanılacaq psixoloji xidmətin təşkilinə sonra isə məktəbə qədər təhsil müəssisələrinin hər biri psixoloqla təmin olunması nəzərdə tutulub. Amma bu hələ qanunla təsdiq olunmadığı üçün, nəzərdə tutulmadığı üçün bu barədə məlumat verə bilməyəcəm. Amma ümumi təhsil müəssisələrində psixoloqların fəaliyyəti daima yoxlanılır, monitorinqlər həyata keçirilir. Təhsil Nazirliyi, regional təhsil idarələri tərəfindən monitorinqlər, yoxlamalar aparılır. Bə məktəbdə ə, psixoloji xidmətin təşkili daima monitorinq olunur. Amma psixoloq dedikdə məktəbdə diaqnoz qoyan şəxs, şagirdə, uşağa diaqnoz qoyan şəxs kimi nəzərdə tutulmasın deyə bu ə, aspektdən cavab vermək istəyirəm ki, psixoloq məktəbdə diaqnostik işi ona görə aparır ki, uşaqları tanıсын, daha yaxşı, daha yaxından tanıсын psixoloqun fəaliyyəti, psixoloqun vəzifə funksiyası ondan ibarətdir ki, o məktəbdə müəllimlərlə, təhsil verənlərlə birlikdə uşaqların təhsilinin və tərbiyəsinin keyfiyyətini yüksəltsin. Onlarla sıx əməkdaşlıq çərçivəsində müəllimlərlə birlikdə əməkdaşlıq edirlər hal-hazırda intihar halları çoxalmaqdadır və yeniyetmələr, gənclər, gənclər bir növ bunun təsirinə düşürlər. Sizcə burada yəni günahkar kimdir və yaxud da bunun səbəbi nədir? Ətraf mühitdimi, yoxsa məktəb psixoloqlarının bir növ öz fəaliyyətlərindəki boşluqlarıdımı? baxın siz də məktəb psixoloqlarının boşluqları deyirsiniz. <laughs> yəni bu da bunu cəmiyyətdə deyir məktəb psixoloqlarının boşluğu. Amma bu şagird ilk öncə baxın harda formalaşmışdı? Məktəbə qədər dövrdə bəli, 3 yaşına qədər demək olar ki, bu uşaq bağça görmüyüb və yaxud da ki ə, valideynin əhatəsində olub. Artıq onun üzərinə ə, qoyulan Onun onu formalaşdıran amillər olubdu. Deyək ki, bəzən elə bir faktorlar olur ki, o hadisə baş veribdi, ana depressiya yaşayııbdı, deyək ki, bu uşaq. Hı. Artıq bu depressiv hal təbii ki, kemə keçəcəkdi. Amma bunun şuurlu bir dövrü deyildi. Bu unutdu ki, Mənim balaca olanda, 1 yaşım olanda Həm, ana depressiya yaşamışdı hı. və artıq bu formalaşıbdı təsirini göstəribdi. Bu şəxs də müəyyən qədər kimi təkrarlayacaqdı. Hə, bəli. Anasın. Yəni demək istədiyimiz odur ki, hər şeyi məktəbin üzərinə qoymaq olmaz. Yəni ilk öncə ə, biz sağlam ailə mühiti formalaşdırmalıyıq ki, yəni uşaqlar artıq məktəbə gələndə o evdən ki bizə ki nə gətirirlər, biz də onun üzərində işləyək. Amma evdən deyək ki, çox problemlər gətirirlərsə, çox narahatlıqlar gətirirlərsə, ailə problemlərini ə, deyək ki, qabaq çox böyük problemlər var və o məktəbə daşınır. Burada bizim üstümüzə düşən təbii ki onu aşkarlayıb və heyran xan dediyi kimi o diaqnostik iş onun üçündü ki biz aşkarlayaq və valideynə bildirək və valideyn də daha sonra bizi geri dönüş eləsin ki, bəli, mən apardım mütəxəssislərə, işlədik və yaxud da ki, özüm kifayət qədər maariflənməmişdim, mariflən, maarifləndim, təlimlərə getdim və öz uşağımla işləyə bilərəm. Nəyə görə məsələn, yeniyetməlik dövründə valideynlər uşaqlarının öhdəsindən gələ bilmirlər. Ona görə ki, kiçik döんəmə qədər onları Gorxoynən və ya xodda ki, deyək ki, əlindən almaqla hər hansı bir əşyanı idarə edə bilirlər. Amma fiziki baxımdan onlar böyüdükcə o güclərini hiss eləyirlər ki, mənim əlimdən artıq ala bilməzsənsən, sən çəkəndə mən də çəkə bilərəm. Və burada nə ilə məlidir valideyn, valideynlər üçün indi kifayət qədər təlimlər var, psixoloji təlimlər var, treyninglərimiz var. Yəni söhbət tək məktəbdən getmir digər məsələlərdən də gedir. Harda ki, yanən gedib müəyyən qədər yeniyətməklə övladımla ünsiyyət üsulunu öyrənib. Valideynlərdən də xahişimiz odur ki, onlar da evdə problemi, narahatçılığı görəndə mütəxəssisə müraciət etməkdən çəkinməsinlər, maariflənməkdən çəkinməsinlər. O zaman bu hallar artıq olmayacaq. Bəzən elə düşünürlər ki, uşaqdır deyib keçirlər. Evet. Amma o uşaqdır, oldu, bitdi, keçdi, getdi o anlaşlar uşağın hamısı şuur altında yığılıb qalan anlaşılardır və müxtəlif böhran yaş dövrləri olur, 3 yaş sindromu olur. 3 yaşda uşağın həyatında baş verən hadisələri o ömür boyu unutmasa absurd bir şeydir. Yəni o həmişə onun şuur altında ilişib qalır və partlayışa da səbəb olan zamanlar olur. Ə, məktəbə gələn vaxtda məktəb fobiyası ə, həmin dövrdə çətin olur, onun üçün böhran yaş dövrü keçirir. Sonra 5 beş, 5-ci sinifdə ibtidai sinif müəllimindən ayrılır, gedir digər fən müəllimləri və yaxud da ki başqa sinif yoldaşlarından ayrılan vaxtlar olur. Ümumiyyətlə adaptasiya dövrü uşaqlara psixoloq dəstək göstərilməlidir. Amma biz psixoloq dəstək deyəndə elə bilərik ki yalnız psixoloq psixoloji dəstək göstərməlidir. Məktəb daxilində dəstəkləyici mühit deyəndə bu Bütün məktəb heyətinə aid olan bir şeydir. Müəllim də şagird üçün dəstəkləyici mühit yaratmalıdır. Sinif rəhbərləri də, fən müəllimləri də, istərsə texniki işçilər, istərsə məktəbin psixoloqu, direktor, direktor müavinləri. Biz əvvəllər ə, direktor deyəndə bir dispatik bir obroz nəzərdə Biz tuturduq, edirizdü, elə bayaq. görürdük. Amma indi o zaman deyil. İndi artıq uşaqlar ürəyini açmaq üçün, sözlərini demək üçün psixoloqla yanaşır, məktəbin direktoruna da yaxınlaşırlar, elə. müraciət edirlər, onun otağına da gedirlər, ondan söhbət edirlər, ürəklərini açırlar. Yəni bu gün uşaqlar üçün dəstəkləyici mühit, sağlam psixoloji mühit, emosional dayanıqlı mühit dedikdə yalnız psixoloqun uşaqla olan münasibətindən, ünsiyyətindən söhbət getmir. Öyrənmə prosesi özü psixoloji prosesdir. Öyrənmə zamanı uşaq əgər müəllimlə, müəllimin Öyrətmə metodikası var da. Bu nədir? Ən güclü alət ünsiyyətdir. Ünsiyyəti düzgün quran müəllim, şagirdləm düzgün quran müəllim artıq e, demək ki, orada dəstəkləyici mühit var. Sonda isə istərdim burdan həm gənclərimizə, həm də valideynlərinə öz məsləhətlərinizi verərdiniz. Müəllimlərimizə məsləhətimiz odur ki, öyrənmə prosesində şagirdlərlə empatiya hissini gücləndirsinlər ə müəllimlər ə, cəmiyyətin baş tacıdır da çünki müəllim bütün şəxsiyyətləri, bütün professional şəxsiyyətləri yetişdirən kadrdır. İnsanları şəxsiyyət kimi yetişdirən kadrdır. Sadəcə səbir, dözüm, uşaqlarla empatiya hissini gücləndirmək, valideynlərlə əməkdaşlığı gücləndirmək. Ən çox siz müəllimlərdən, gənclərdən danışırıqsə ki, onlara tövsiyə verməyəm, amma mən ən çox valideynlərə tövsiyəmi ə vermək istəyirəm ki, valideynlər məktəblə sıx əməkdaşlıq etsinlər. Nə qədər ki biz məktəbi valideynə olaraq günahlandıracağıq, nə qədər ki müəllim valideyni günahlandıracaq, biz günahkarı axtaracağıq. Bir o qədər biz nəticəni müsbət yollaq həld edə bilməyəcəyik. Nə qədər sıx əməkdaşlıq olarsa ki, əməkdaşlıq 21-ci əsr bacarıqlarındandır. Nə qədər bizim əməkdaşlığımız olacaq müəllim və valideyn, məktəb müvəddəin əməkdaşlıq. Bir o qədər Yaxşı şəxsiyyətlər yetişdirəcək, effektiv şəxsiyyətlər, yaxşı vətəndaşlar yetişdirəcək. Veren xanımın sözünə qatılaraq, ilk öncə valideynlərdən başlamaq istəyərdim. Çünki biz hə, valideynləri məktəbə çağıranda danlamaq üçün çağırmırıq. O, onlara deyək ki, hər hansısa bir yön göstərmək üçün deyil biz həşəyi yaxşı bilirik də deyil, deyil, sadəcə müşahidəmizdir, onlarla bölüşmək üçün çağırırıq və könül istərdi ki, verdiyimiz hər hansısa bir istiqaməti övladları ilə bağlı doğru anlayıb və bizə geri dönüş etsinlər. Biz hər zaman qapımız açıqdır valideynlər üçün. Dərs dinləmələrdə oturmaqlarını istəyirik. Də çünki də ev şəraiti ayrı və şəraiti məktəb xamınlar. şəraiti ayrı, çünki valideynlərimiz bəzən deyirlər ki, uşağım evdə belə deyil. Gəl o zaman ə, məktəbdə də dərslərində, dərslənmələrdə əyləşsinlər. Görsünlər ki, ə, müxtəlif ə, deyək ki, müəssisələrdə övladları özlərini fərqli aparırlar. Təcrübəmizdən bir məqamı sizinlə bölüşmək istəyərdim. Hı -hı. Yaxın müddətlərdə olan bir hadisəmizdir. Təbii ki, çəkmirəm. Sinifdə uşaq özünü biraz fərqli aparır. Ə, Və bu zaman biz valideynlə ilə əlaqə saxladıq, bildirdik ki, yaxşı olar ki, siz gələsiz, dərslərdə oturasınız və müşahidənizə aparasınız. Valideynə də çox sağ olsun, təşəkkür edirik ona və uşağa bir növ sürpriz də eləyərək məktəbə Kəlba. daxil olduq və bu dəmdə biz dəhlizdə valideynlə ilə gedirik sinifə doğru. Bu zaman həmin uşaq koridorda, dəhlizdə necə əti hərəkətləri həmin ana gördüyündə dedi ki Günxam bura qədər kifayət edir mənə və bu artıq ə, həqiqətən də əməkdaşlıqdır. Və burada valideyn özü üçün ölçü götürdü və gənclərə verəcəyimiz tövsiyələr olar ki ə, hər kəsin Hər bir şəxsin narahatlıqları ola bilər. Bütün deyək ki, problemlər həll olunası problemlərdəndir deyək. Dağ dağdı, o da yerindən oynayır, daş daşdı, o da parçalanır. Bu baxımdan bir balaca özlərinə zaman verməyi, hər hansı bir narahatlığın, hər hansısa bir problemin qarşısında olduqları zaman özlərinə bir balaca zaman versinlər. Zaman müəyyən qədər hər hansı bir yolları onlar üçün açacaqdır, hər hansı bir yollar görəcəkdir. Həmin zaman üçün biz yol görə bilərik bilməyə Zanat bilərik. Bəli, bu normal bir hadisədir, amma bir müddətdən sonra biz müxtəlif yolları özümüz üçün araşdıra bilərik. Çox sağ olun, minnətdar olduq üçün. Siz sağ olun. Siz sağ olun, dəvətiniz üçün təşəkkür edirəm. Sevil həqiqətən psixoloqla söhbət etmək çox maraqlıdır. Məncə də çox maraqlı idi. Bəs sən özün psixoloqa müraciət edirsən? Əslində yox, eləməmişəm. Niyə eləməməsən? Bilirsən necədir? İnsan bilmir necə müraciət eləsin. Bəziləri reklam üzərindən məşhur olur. Döksin. Bilmirsən ki, psixoloqdur, deyil. Adam qalır ki, müraciət etsin, yoxsa eləməs. Bax, burada mən sənə haqq verirəm, çünki hazırda internet psixoloqları, qondarma psixoloqlar hətta nə artıq çoxalıb. Elə fiksin bu mövzuda bir sujet hazırlayıb. Həm yumorikdir, həm də ki, reallıqları özündə əks etdirir. Gəl bunu birlikdə baxaq. Baxaq. Dostlar, biraz aktivlik yaradaq. Paylaşın ki, bəyənən ki, canlımız daha çox insan qarşısına çıxsın. Aha, ə, bir izləyicimiz yazır ki, həkim qızdan ayrılmışam, intihar etmək istəyirəm. Belə deyim də, intihar əslində bir yoldur, amma mən çox tövsiyə eləmirəm. Fikirləş ki, sən o qızı tərk etsəydin, o belə eliyərdi. Əlbəttə yox. Belə insanları ona görə də vəcinə alma. Onun yerinə bir də nə ev heyvana alsaqla, ən azından səbəb qazanarsan. Ə, bir də aptekə get, əczaçıdan soruş, indi məsələn onun adını yazıb göndərəcəm. O dərmanı al və qəbul elə. 2 günə düzələcəksən. Əm, dostlar, mən canlı yayım bağlamalıyam, pasiyentim gəldi. Sağ olun. Aha, gəlin. Salam. Salam. Aha, buyurun, adınız, dərdiniz nədir? Bir az tez olun, mən toyə getməliyəm, təxminən 10 dəqiqəm var. Mənim adım Nikardır. Mən belə necə deyim, özümə əslində yaxşı hiss eləyirəm. Əla, onda burada nə işin var? Xahiş edirəm, mənim çox pasientim var. Mənim vaxtımı almayın. Millət məni gözdür. Əslində pisisəliyirəm. Təssiz bədbin fikirlərə qapılıram, depressiyaya düşürəm. Xahiş edirəm mənə kömək eləyin. Əslində uşaqlıqda sevgi görməmişəm. Onda ola bilər. Pis mən də görməmişəm. Sənə çarəm bilirəm nədir. Al bu dərmanı 2 tabletkə qə qəbul elə, ondan sonra düzələcəksən, narahat olma. Niçan, yəni? məni uşaqlığıma qaytarmayacaqsınız. O yaşadığım travmaları gözümün qabağına gətirib məsləhətlər verməyəcəksiniz? Xanım verdiniz 20 manata, ancaq bu qədər olur. Verdiniz 20 manatı ancaq dünənə qayda bilərəm. Həm hamının dərdi vardır, mənisə gəlib öz dərdimi danışıram ki, mənim belə dərdim var, mənə kömək edin. Bu dərmanı qəbul edim, düzələcəksiniz, top kimi olacaqsınız. Aha, başqa probleminiz var? Yox. Ha, ona gedə bilərsiniz. Sağ olun. Sağ olun. baxı iki universitet məzunu həkimə necə səhləşdirirlər. Nə qəribə adamlar var. Nəysə, nə, nə bilmirəm. Rəhşətlidir. Sənin mənə tövsiyə elədiyin psixoloq buyurdu. Əsl fırıldaqçıdir. Bir də heç kimə məsləhət görmürsən onu bildin. Psixoloq nə vaxtdan dərman yazan olub? Günah məndədir ki 20 manatlıq psixoloqa gedirəm. Nəysə. Bu gününə isə bizdən bu qədər dostlar. Ümidvarıq ki, mövzumuzu bəyəndiniz. Sizə maraqlı olan digər mövzuların maqdam müzakirə olunmasını istəyirsinizsə, bizi sosial media hesablarımızdan izləməyi unutmayın. Hələlik məğlələr.